Salam. Özünüzü təqdim edərdiniz zəhmət olmasa. Mən Sənar Fərdənanın kızı, 19-cu Məhəmməd Əmin məktəbində oxuyuram, 7-ci A sinif şagirdiyəm. Sən? Mən Zeynəbə Şəmsinanın kızı, 19-cu Məhəmməd Əmin məktəbi, 4B sinifində oxuyuram. Hə, çox gözəl. Siz hansı rayonda yaşayırsınız? Hansı? Mən İyəbax rayonu Havari kəndində yaşayıram. Siz? Nevahran Havari kəndi. Hə, çox gözəl. Sizinlə tanış olma, çox şad oldum. Dərslərinizi necə oxuyursunuz? Yaxşı. Hə, çox gözəl. Müəllimlərinizi necə? Çox istəyirsiniz? Hə. Sevdiyiniz müəllimləriniz var? Bəli. Hansı müəllimlərdir? Ən sevdiyim müəllim Rəzət xanım müəllimimdir. Bir də həyat bilgisi. Hə, və sənin? Bir ingilis dili, bir də Azərbaycan dili müəllimi. Hə, çox gözəl. Dərslərdən hansı dərsləri çox sevirsiniz? Mən həyat bilgisi, bir də ingilis dili. Sən? Riyaziyyat, fizika, biçim. Hə, çox gözəl. Məktəb vaxtlarınızda deyin görüm, uğur və nailiyyətləriniz olubdur. Nə qazanmısınız, nə əldə etmisiniz? Əlaçılığım olubdur bir dəfə. 4-cü sinifdən 6-cı sinifə qədər. Sənin? Mən də əlaçılığım olub. Mən də əlaçılığım olubdur. Hə, çox gözəl. İnşallah gələcəkdə arzunuz nədir, nə olmaz deyirsiniz? Gələcəkdə arzum odur ki, müəllim olur. Və sizin? Mən gələcəkdə arzum odur ki, həkim olur. Hə, inşallah. Fərdə, niyə müəllim olmaq istəyirsən? Çünki dərs keçməkdən xoşum gəlir, dərslə məşğul olmaqdan xoşum gəlir, uşaqlarla məşğul olmaqdan, oxumaqdan xoşum gəlir, nə görə müəllim olmaq. Hə, çox gözəl, uğurlar arzu edirik. Bəkəm, sən... Mən istəyirəm xəstələri tez sağaldan, qoymayın yanında xəstələri çox alsın. Onun görə mən xəstələri sağaldım ki, sonra xəstələr sağalsın və şeylə. Boş vaxtlarınızda nə edirsiniz? Mən boş vaxtlarımda kitab oxumağı çox sevirəm, rəsim çəkməyi çox sevirəm. Məsələn, bəzi bəlgəsəllərə baxıb, orada necə məlumatlar alınacağını öyrənib, özümə qulaqlıq kimi dəftərdə yazıb, öyrənmək istəyirəm. Hə, çox gözəl. Və sən necə misin? Mən də boş vaxtlarımda rəsim çəkməyi, boş vaxtlarımda testdə yazmağı, özümdən mətn qurub yazmağı, kitablardan şeirlər yazmağı. Bizə ata-ana haqqında məlumat verədiniz. Adın, familiyasını soradın. Atam Hüseyin Ağa, Namik Hüseyin oldu. Mən balaca vaxtı olanda rəhmətə gedirdi deyə, mən onu çox görməmişəm. Anam Hüseyin Ağa, Kemal Hüseyin Ağa qızdı. 83 təvəllüdü və mən onu çox sevdim. Hə, çox gözəl. Qardaş və bacılarınız var, ələ, yoxsa elə ikinizsiniz? Öcək qardaşım var, o başıda universitet oxuyur, bir də balaca bacım var. Hə, bax, yaxşı. Bacına kömək edirsən dərslərində? Elə olur ki, kömək edirəm, elə olur ki, deyirəm ki, yəni, özün həll eləməyə çalış, özün başa düş, onu da özü yazır. Hə, çox güzel. Həyatda idealınız kimdir? Kim oxşamaq istəyirsiniz? Anam. Və sən? Anam. Hə, lap yaxşı. İnşallah gələcəkdə də sizə uğurlar arzu edirəm. Hüseynova Fəridə, ilin yaxşı şagirdi, fəxri fərmanilə təbrik edirik sizə. Və Şəms, sizi təbrik edirik. Bizim çağdaş təhsil redaksiyanın əməkdaşlarına, işçilərinə nə deyir sözünüz, nə demək istəyərdiniz? Onlar çox təşəkkür edirik bizə bu fəxri fərmanları gördüklərinə görə. İstəyirəm ki, elə hər zaman mənim belə uğurlarım olsun, hər zaman çəkilişlərim olsun və bunu bütün dünya bilsin. Mən də təşəkkür edirəm ki, bizi bu uğurlara qədər gətirdilər. Çox istəyirəm onları, istəyirəm ki, Allah köməklər olsun onların fəxri fərmanları bizi. Fəxri fərman verdilər, bizi nümunə elətdilər. Çox sağ olun, biz də sizə təşəkkür edirik. Sağ olun.
Derslerinizde de gurur arzu ediyoruz. Teşekkür ederim. Sağ olun. Özünü tenkim ederdin. Ali Ömer, Reşat Abla. İngilizce öğrenmiyorum. Ha, çok güzel Ömer. Ömer hansı mı kitap okuyorsa? Ben Sakın Ömer Mektep'te. Zam Cende var mı? Sakın Ömer Mektep'te. Ha, çok güzel. Necə okuyorsan derslerinizde çalışırsın? Yaxşı, sınıf bilmişler. Allah bir yaxşı. Ömer, müəllimələrin necədir? Dərslərə gözəl deyil, dərslərə... Laf yaxşı, hansı müəllimələri çox istəyirsən, çox sevirsən? Mən bütün müəllimələri. Buradan adlarından deyə bilərdin? Əsr müəllimələri, Çinoz müəllimələri, Zülfə müəllimələri, Ramız müəllim, İradə müəllimələri, Anca müəllimələri və s. Leyli müəllimələri qədər. Çox gözəl. Hansı dərslər sevirsən, Ömer? Mən hansını sevirəm? Ən çox sevdiyim fəhəm? Tarix. Nəyə aslında tarix? Hı? Nəyə görə tarix? Mənim hələ qədim şeylərim çox maraqlanıb. Hə, çox güzel. Bizə deyək onun boş vaxtlarında nə edirsən? Mən kitab oxuyuram. Arada mən hobim var, tapanca hobisi. Onlardan oynayıram. Hə, çox güzel. Ömer, bizə atan haqqında məlumat verərdin. Atam Əli Rəşad Zabitoğlu. Bak yaxşı da, ana haqqında? Anam Mahir Əliyeva, Zahir Qızı, Həkim Yüksar. Hə, çox güzel. Hal-hazırda işləyir, yoxsa evdə qadın? Hal-hazırda, yox, evdədir. Hə, bak yaxşı. Ömer, biz Çağdaş Təhsil Redaksiyası tərəfində Respublika üzrə məktəblər, şəhərlər arasında aparılan istedad və bilik sorusuna görə səni fəxri fərman gətirmişik. Səni təbrik edirik. Sağ ol. İnşallah gələcəkdə gözəl elmlə, gözəl həyatla qarşılaşacaqsan. Deyək görüm, böyüyəndə nə olmaz deyirsən? Mən prokuror. Niyə? Mən polisiyi çox sevirəm və xoş deyirəm. İnşallah. Sənə uğurlar arzu edirik. Sağ ol. Çox sağ ol. Sənə də təşəkkür edirik. Bir daha da təbrik edirik. Sağ ol. Salam Səlinəm. Salam. Özünü təqdim edərdim. Mən Şirinova Şəbnəm, Qabil qızı. Çox gözəl. Şəbnəm, hal-hazırda hansı rayonda anadan olmuşsan, hansı rayonda yaşayırsan? Mən Mingəçevir şəhərində anadan olmuşam və Mingəçevir şəhərində yaşayıram. Çox gözəl. Məktəbin hansı məktəbdə oxuyursan? Nizami Gəncəvi adına 8 nömrəli məktəbdə. Neçə sinifdə oxuyursan? 6-cı sinifdə. Çox gözəl. Dərslərindən necədir? Aram, dərslərim yaxşı. Və müəllimələr nə? Bütün müəllimlərini sevirəm. Hə, laf yaxşı. Müəllimlərin, sevdiyim müəllimlərin adını çəkə bilərsən müəllimələrin? Bəli. Hürü müəllimə, Rəna müəllimə, Çimnaz müəllimə, Sevinc müəllimə, Aynur müəllimə. Bütün müəllimlərimi çox sevirəm. Hə, çox güzel. Dərslərindən necə, hansı dərslər, hansı fənləri çox sevirsən? Riyaziyyat fənnini ən çox sevirəm. Bak, yaxşı, çox gözəl. Arzuladığın peşə sənət var, peşə və sənət. Bəli, həkimlik. Niyə həkimlik? İnsanlara şəfa vermək, insanları qurtarmaq, onlara yaxşılıq etmək. Çox gözəl. Məktəb vaxtları uğur və nailiyyətlərin olur? Bəli, yarışmalara qatılmışam, ikinci yerə layiq görülmüşəm, məktəbi... 4-cü sinifi yaxşı bitirdik. 4-cü sinifə kimi yaxşı oxuduğuma görə sertifikatlarım var. Sonra məktəbimiz üzrə yarışma oldu məktəblər arası. Məktəbimiz 2-ci yerə layiq görüldü. Yarışmalardan yəni çoxlu sertifikatlarım var. Hə, laf yaxşı. Təbrik edirəm ona görə sizləri. Sağ olun. Boş vaxtlarında nə edirsən? Boş vaxtlarında rəsim çəkmək, əl işləri düzətmək və s. Rab yaxşı. Bə evdəki mamaya kömək edirsən? Bəli. Rab yaxşı. Valideynlərin haqqında bizə məlumat verərdin, ana, ata? Valideynlərim, atam Şirinov Qabil, Mingəçevir şəhərində yaşayır. 1978-ci ildə oktyabrın 9-u anadan olur. Hal-hazırda qaz dairəsində işləyir, hüquqşünas kimi. Anam Mehdiyeva Aynur,
Mingəçili şəhərində anadan olub, 1978-ci il oktyabrın 7-sində anadan olubdur. Hal-hazırda 8-nömrəli məktəb, Nizam Gəncəvi adına 8-nömrəli məktəbdə riyaziyyat müəlliməsi işləyir, riyaziyyat informatika müəlliməsi işləyir. Hə, çox gözəl, çox gözəl. Qardaş və bacı haqqında var indi bu qardaşın və bacı? Qardaşım var, bacım yoxdur. Qardaşım Şirinov Rabit. Nizam Gəncəvi adına 8-nömrəli məktəbdə oxuyur 3-cü sinifdə. 2011-ci ildə mayın 1-də anadan olub. Hə, bax yaxşı. Və necə oxuyur? Çox sevirəm. Hə, bax yaxşı. Necə oxuyur dərslərin? Yaxşı oxuyur. Kömək edirsən dərslərində ona? Bəli. Hə, bax yaxşı. Həyatda idealın kimdir? Kimə bənzəmək istəyərdin? Həyatda ən çox anama bənzəmək istəyəcəm. Hə, bax yaxşı. Şəbnəm, Çağdaş Təhsil Redaksiyası tərəfindən Respublika üzrə məktəblər şagirdlər arasında aparılan istedad və bilik sorğusuna görə Mingəçevir şəhəri Nizami Gəncəvi adına 8 sayılı tam orta məktəbin qabaqçı və nümunəvi şagirdi Şirinova Şəbnəm Qabil qızı. Səni təbrik edirik. Sağ olun. Şəbnəm, bizim bu redaksiyanın işçilərinə nə de sözün, nə demək istəyərdin? Çox təşəkkür edirəm. Bizlər üçün belə əziyyət çəkirsiniz. Çox sağ olun. Biz də sənə təşəkkür edirik. Bir daha səni təbrik edirik. Sağ olun. Çox sağ olun.